Qacmaz rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində xidmət aparan zaman restoranlardan birində gizli şəkildə toy mərasiminin keçirildiyini aşkar ediblər. Şöbə əməkdaşları tərəfindən məclis dərhal dayandırılıb. Məclisin təşkilatçısı və orada iştirak edən 50-yə yaxın şəxs barəsində qanunvericiliyə uyğun olaraq tədbir görülüb. Məclis iştirakçılarından 19 nəfərə inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə 200 manat məbləğində cərimə protokoolu tərtib olunub. Qadınlar və azya Larla isə profilaktiki söhbət aparlaraq karantin rejimi qaydalarına riayət etmələri barədə məlumat verilib.